Ötən gün Lənkəran şəhərində yerləşən Sultan Saray adlı şadlıq evində imtahan təşkil edilib. Unikal nəqd etdiyi məlumata görə, milli qəhrəman Mübariz İbrahimov adına liseyə şagirdləri Sözügedə Şadlıq Sarayında təşkil edilən sınav imtahanında iştirak ediblər. Şadlıq Sarayının icraçı direktoru Mayıs İbrahimov saytımıza açıqlamasında sınav imtahanının şagirdlər üçün ödənişsiz formada təşkil olunduğunu bildirib. Biz müqavilə bağladıq və qanuni şəkildə imtahanın keçirilməsini təmin etdik, deyə o qeyd edib.